Aynur xan, birinci qızı ver mənə. Mənə maraqlıdır ki, versin qızı mənə. Uşaqlar necə? Hardadır uşaqlar? Ay sənə quzu kəsim. Ay sənə quzu kəsim. Gəldin sən. Dəniz, dəniz gözlüm. Gəl görüm. Gözəl qızım. Necə də atasını oxşu. Aha! Sakit ə, sən də diqqətlə bax amma bu tabloya. Evladın dərhal atasının qucağına qaçdı. Deməli, qismət ata kimi pis ata deyil. Atanı istəyirdin, hə? Atanı istəyirdin. Kimin qızı sən? İstəməsə elə qaçarmı burdana? Kimin ata? Neçə gündür burada duşanın üzü indi gülür? Həli. Kimin qızı sən? Həli. Atanın qızı sən? Hə, atanın qızı. Atanın qızıyam. Atasının qızıdır. Nihat gəlsin. Mən uşaqların ona görə bir-bir ki... Nihat ananı çox istəyirdim mən. Nihat! Nitoş! Ay, sənə xala quzu kəsər. Gəl görüm, gəl, şokoladın oradadır, verəcəm, gəl. Hoppa, necəsən, kişi bala? Budur. Budur, bu. Öz fikrimdəyəm, barışmalıdırlar. Bax, bu gözəl tablo üçün. Bu gözəl tablo üçün. Neynədi? Neynədi bacı? Atası, qucağına alıb otura bilərsən. Uşaqlarımı Allah ayırmasın heç vaxt. Yaradan ayırmasın. Nənəsi, gözəl mənzərədir, deyilmi? Evladın evladlarının yanında. Deyilmi, Gülbahar xan? Ağlayır Gülbahar xanım. Deməli, Gülbahar xanım qəbul edir ki, bu gözəl mənzərədir. Bunu pozmaq günahdır. Gülbahar xanım bunu qəbul edir. Eyni monitorda göstər hər dördünü. Bəli, təsir dairəsi olaraq söz vermişdik ki, bu tablonu göstərəcəyik. Düzdür, mən daha fərqli tablo istəyirdim, hər kəsin üzü gülsün, amma bəzən zaman qədər güclü dərman yoxdur. Amma nəticə bu. Bunu istəyirdim, bunu gözləyirdim və tamaşaçıya da verdiyim sözü tutdum. Tablo tamam və bütün. O qədər gözəl mənzərə var ki, o uşaqları da bəxş edən bu qadındır. O uşaqların atası bu kişidir. Bu valideyn də. Mən atanın gəlişindən gördük. Atanın gəlişindən gördük, amma verilişimiz sona yaxınlaşır. Ona görə də mən artıq cavabı eşitmək istəyirəm. Sakitə, bax, hər kəs sizin barışmanızın tərəfdarıdır. Şəfiqə xanımdan başqa, vurğuluyuram yenə və bilmirəm niyə belə, amma onun fikridir, özü bilər. Düşünürəm ki, bu gözəl mənzərə dağılmamalıdır. Bu uşaqlar atasız və ya anasız böyüməməlidir. Gülbahar xanım, son dəfə fikrinizi soruşuram. Görüntünü görürsünüz. Bu ailə bir yerdə mi olsa yaxşıdır, yoxsa ayrı mı? Amma ayrı ev tutsunlar, yaşasınlar. Aha, siz qəbul etmirsiniz. Belə nənəlik olmaz, Gülbahar xanım.
Niyə olmur deyir ayrı. Onsuz da ayrı evdə yaşamalarını istəyir də. Oğlun deyir ki, tutub gəlmişəm evi. Qismət. Ay anası, sən nə deyirsən Səidə xan? Qərar onlarındır. Qərar onlarındır. Bu da gözəl cavab. Bu da gözəl cavab. Və qismət. Ailəni götürüb getməkmi istəyirsən? Bəli. Sakitə. Artıq hər kəs fikrini dedi. Hər kəs barışmağınızı istəyir. Sakitə, bura o qədər tək gəlib, tək qayıdan qadınlar olub ki, mən sənə reklam fasiləsi boyunca danışdım. O qədər atalarını burada səsləyən uşaqları olub ki, o atalar bir dəfə də bura ayaq basmayıblar. Bir dəfə də. Qismət, mən fikrimi deyirəm, qismət pis oğula bənzəmir. Və uşaqlar da heç vaxt sevgisini gizlədə bilmir. Onlar sevgi görüblər ki, mənə o çox maraqlıydı o giriş və hər ikisinin ata qucağına qaçması. Sakitə, həm də, bax sən də öyrədən ana deyilsən, bunu da deyim, sənə də beş ki, onları öyrətməmsən. Nənə oradadır, hə, nənəsini də görür və mən sadəcə bir söz sənə. Özünün qərarındır, özün bilərsən. Amma bəzən bir daha şans olmur. Gedirsənmi uşaqlarını da götürüb? Çünki onlar sizin hamınızla bir yerdə böyüsələr daha xoşbəxt olarlar. Tək sən onlara necə baxacaqsan, mən onu bilmirəm. Və qərarını denə, çünki verilişin, saatımı da taxmamışam, sonuna gəlib çatırıq, deyilmi Aytən? Nə qədər var verilişin sonuna? Aa, dəqiqə yarım zaman var. Sakitə, buyur fikrini denə. Çünki verilişimiz bitir. Getmirsən. Oğul barışıq üçün gəlib, qız barışmır. Amma mən Sakitəyə də barış deyərdim. Kişi sənin dalınca bu qədər insanların gözü önündə gəlirsə, sənin üçün ayrıca ev tutubsa, anası burada, bu burada və səni hər şeyə rəğmən götürüb aparmağa gəlibsə, bu mənzəriyə görə sən onunla getməlisən. Sən sabah bu uşaqlara nə cavab verəcəksən? Ha? Nə? Sakitə, yarım dəqiqə, yarım dəqiqə son cavabın gedirsənmi? Ha? Xeyr. Getmirsən. Heç bir halda barışmırsınız. Burada təbii ki, hər kəsə aydın oldu və hər kəs gördü ki, təsir dairəsi əsil reallıqdır. Çünki bizim hərəmiz tam fərqli fikirlərdə olduq. Mən barışıq istəyirdim. Sakitə razılaşmadısa, demək bu Sakitənin öz fikridir. Düşünürəm ki, yanlış etdi. Kaş ki, barışaydı, amma bu dərəcəyə də gətirib çatmaq lazım deyil ki, qızlar bir gün bir dəfəlik üzünü çöndərib getsinlər.